Bir kaldır değirmen yukarı. Kim idi bu tarafta? Karan. Aa, karan mı? Təzəd deyəsən bu traktor, hə? Yox, kraskalar. Keçən bir başqa cür idi. Davud, sürməyə sən traktor, Davud. Hə. Yıxılarsan, ha? Yes. Sür. Yox, hapa çıxır. Güzə yıxılar, qorxuram. Oy, gəhirli məlimə. Yıxılır ya. Hə, yıxılar oradan başlayır. Bu. Möhkəm, tezcə çıxıb düşürək. Davud, düşürsən Davud? Yox. Davud düşdü, hə? Yox. Davud, yıxılarsan Davud? Yox. Saxtan qulaşmısan? Yox. Düş görüm. Yox, maşın gedir. Maşın dörü traktordu bu. Yox, maşın gedir, maşın gedir. Düş. Yox, maşın gedir. Yox, maşın Mən girişəm mərəm, mən yıxılaram buradan. Mən şəhərdən gəlmişəm, özüm tramvalıyam mərəm. Düşmək istəmir? Yox, gəl. Gəl, gəl. Hə, gedirəm, gəlsən də. Gəlsən də. Gəl, gəl. Al. Ay, bir şey məlum. Qalacaq orada isə məsələn. Hoş gəlmisiniz, Rövşən müəllim buralar. Sağ ol. Həmişə siz gələsiniz. Qardaşım gəl, Allah sizin canınız sağ olsun. Allah razı olsun. Papam Rüstəm Əzizova da rəhmət eləsin. Allah razı olsun. Ananız Almaz xanıma da rəhmət eləsin. Allah razı olsun. Fevzi babıya da, ona Rasim müəllimə də, Dilquşa xanıma da sağ can versin. Allah razı olsun. İndi bu düşsəydi biz gedə, indi bu düşsəydi biz gedərdi evə. Düş Davud. Sen ne? Mana sen ne
canım. Gel indi gidi evde. Dur sesene. Evde var ya orada, oradakine. Onunla tutma. Buradan gel.